Bu il biz hərbi gücümüzü daha da artırmışıq. Bu sahəyə daim böyük diqqət göstərilir. Azərbaycan həm 2-ci Qarabağ müharibəsi dövründə öz hərbi gücünü göstərmişdir. Eyni zamanda müharibədən keçən 2 il ərzində biz aparılan islahatlar nəticəsində yeni silahlı birləşmələrin yaradılması nəticəsində silahlar və müasir texnika ilə ordumuzu təchiz etməyimiz nəticəsində daha da böyük hərbi potensiala malik olduq.